Salamun aleyküm kardeşler. Allah her birinizin canını sağ eləsin. Bu günlərim bizə Ağdam Birliyindən, Ağdam qrupundan Ağsaqqalımız Mahir əmi olmaq şərti ilə əmim oğlu Cahid bizə yardım göndərib. Allah can çox sağ olun uşaqlar. Allah sizlərin canını sağ eləsin. Uşaqları sevindirdilər ki, işığımız olacaq. Hələ ki, indi burada birini tapıb çəkdirmişik. Allah qoysa sabahlan ön cəhbədə işlədəcəyik. Allah hər birinizin canını sağ eləsin. Bugün Davad Ərman da gəldi. Bəzi fənarlar da var, əlimdə də var, elə bunu işlədirik. Sağ olsunlar. Ağdam Birliyi, hər birini salamlayıram buradan. Sağ olsun, Allah razı olsun. Allah canınızı sağ eləsin, hər birinizi. Öpürəm, bağırıma basıram. Vətən sağ olsun. Bağla qoy, ambara qaqa, sabah işləyəcəyik, Allah qoysa. Dedim ki, adaptörü varsa verin. Bizim komandirimiz də var burada. Burada da komandirimiz var, onunla da tanış olun. Salam əleyküm, Kamil bəy. Abatın xeyri olsun. Kamil qardaşımıza minnətdarlığımı bildirir. Allah canınızı sağ eləsin. Allah hər birinizi qorusun. Sağ olun, vətən sağ olsun.